Kanalımıza müraciət edən Cabbarovlar ailəsi bildirirlər ki, 2018-ci ilin iyun ayında gecə saatlarında onların oğlu Vasif Cabbarov Sumqayıt maşın bazarına gedərkən Şamaxı yolunda qarşısına çıxan qazel ilə toqquşub. Hadisə şahidlərinin sözlərinə görə qazel əks istiqamətli hərəkət zolağına çıxaraq qəzaya səbəb olub və sürücü spirtli içki qəbul edibmiş. Lakin hadisə yerində şahidlərin, hətta yaralıların təcili yardıma yerləşdirilməsi üçün kömək edən polislərin olmasına baxmayaraq, xəstəxanada qəzanı törədən sürücünün atası gələrək yanlış ifadə verib və sürücünün özü olduğunu bildirib. Vasif Cabbarovun atası iddia edir ki, müstəndiq öncədən hazırlamış izahatla əməliyyat keçirmiş Vasifin otağına girib və komada olduğu halda onun əlindən tutaraq izahata imza çəkib. Məhkəmə zamanı isə hal şahidlərin sözlərinə və əldə olan video kamera görüntülərinə baxmayaraq qərar Vasif Cabbarovun əleyhinə çıxarılıb. Vasif Cabbarovun ailəsi verdikləri vəsadətə baxılmadığını, hadisə yerindəki avtomobillərin yerinin dəyişdirildiyini, yaralılara kömək edən polislərin orada olmadığını bildirdiklərini və nəhayətində Vasifin əməliyyatda dalaq nahiyəsi götürüldüyü həftəlik müalicə aldığı halda 1 il 9 aydır ki, həbsdə olduğunu bildirirlər. Daha ətraflı video reportajda. Cabbarov Asim Hüseynoğlu, Vasifin atası. Elə bir hadisə belə olub, maşın bazarına gedirdilər, 5-6 nəfərlə yola çıxdılar, Sumqayıt bazarına. Bazara girəndə Şamaxın yolunda quruqu var. Quruqdan biraz elə bir ki, bərdə qazel şoförü çıxıb onun gənclərinə, özü də piyan olub, istiri olub. Çıxıb onun qabağına, protip gəlib çıxıb onun qabağına, bizim uşaq da istəyib ki, yəni alsa eləsin, yəni elə bir ki, bunun sağıyı, qazelin sol tərəfi tutub. Elə bir ki, o beləncəyinə gələndə alıblar olub, bunun sağ tərəfi, onun sol tərəfi tutub. Ağır yaralanıb yəni oğlun, dalağını kəsib götürüblər, qıçı iki yerdən sınır. Hadisədə də qazel şoföründə oğlan olub, cavan oğlan olub. Həmən o şahidlərin də özləri dediyinə görə, yəni qazeldən çürdüyə yerə, devr oldu mən olmuşam. Malın səgiləndə atası eşitib ki, belə hadisə baş verib, gəlib Balın səhəki güyaz oldu, mən olmuşam. İki nəfər də bizim maşından rəhmətə gedən olub. Həmən ayın 17-sində də ağır əməliyyat keçirilib, dalağı götürülüb, qıçından əməliyyat olunub, koma vəziyyətində olub. Yəni, bilinmir də ki, qanzat gəlir dağılından. Sonra həmən mami müstəntik gəlib bundan izahat elə bil ki, özü nə təri bilirsə, elə yazıb, sonra gəlib əl qoluna tutub, qol çəkirilmək. Bir də onunla bilmişik ki, Bakıda Balınsədə elə bir ki, onun da yanında başqa bir adam vardı. Deyəcək ki, səndən gəlib nətər olub ona müstəntiq izahat alacaq. Onda da eşitdir ki, həmən vaxtı müstəntiq bundan izahat alır. Yəni, koma vəziyyətində heç nədən xəbəri olmaq. Gəlib bundan izahat alır. Bütün yerlərə məlumat vermişik, prokurorlardan belə məktubi, evdən nə qədər məktub var, telegramlar qurmuşam, hara məlumat vermişam, elə deyib, baxacaq, baxacaq, yəni heç bir şey baxılmaq. Hadisə baş verib. 2018-ci il iyunun ayın 17-sində, iyunun 17-sində gecə saat 3-5 dəqiqə qalmış. Həmən dokument də evdədir, onu apardıq məhkəmə, həmən o şəkilləri, video görüntülər var, kamera, video görüntülər var. Həmən vəkil onu məhkəməyə təqdim elədi, məhkəmə başqadan belə yerlər ki, yəni baxmıram. Sonra mənə məhkəmə özü başqadan deyir ki, yəni, nə varsınız, sizin oğulunuza iş veriləcək. Yəni, bəyən ki, qarşı tərəf güclüdür. Yəni, elə bir ki, sənin oğula iş veriləcək də mümkündür. Güclü deyil. İşi elə bir ki, saxtalaşdırıblar da. Mənim oğlum heç bir taksir olmayan. İşi saxtalaşdırıblar. Həm də o günü ondan qabaqçı, ondan sonra ora vəkil gəldi. Vəkil danışdı ki, elədi. Müstəndik hamısını açdı. Deməli, qazeldə həmən hadisə zamanı qazeli sonra salmayıblar. Həmən o Şamaxı polis şöbəsindən qazeli salmadı. 3 gün içində böyrün başını zamaskalar ilə çıxardıb çatıblar. Yəni istin. Hansı ki, o müstəntiq baba Atakişiyev. Həmən o işi saxtalaşdıran birinci baba Atakişiyev olub. Həmən işin özü, o həmən vəki gəlif elə deyəndən sonra deyir, həmən o hadisə baş verəndə deyir ki, mən orada olmamışam. Hadisədə deyir, mən orada olmamışam. Sual verir ki, sən orada atası olmaq, uşaq olub, deyir, mən orada olmamışam. Ancaq həmən video görüntülər görəndən sonra müstəntiq başladı bülbül üçün danışmağa. Ki, mənim günahım yoxdur, mənə deyirsələr qatıq qaradır, mən qara yazmalıyam. Yəni, mən ne diyor, iş yəni saxtalaşdırır. Yəni, beləncəyə də iş getdi məhkəməyə, mən elədək ki, sənin oğlu tutmayacaq, sənin oğlu tutmayacaq, həmən Şamaxıda.
Sonra göndərdilər məhkəmə, sonra içdim ki, gedə mümkün deyil. Yəni uşağı qazalı 7 il. 7 il. 7 il. Artıq neçə ildir həbsdədir? 1 il 11 ay. Arxasında durur. Birinci növbədə elə bil ki, belə olub ki, mənim imkanım olmayıb. Həmin qarşı tərəfin imkanı var idi. Orada da gəlib həmin müstəntiqə prokuror, birinci olan prokuroru dəyişildi. Elə bil ki, başqa prokuror gəldi. O prokuror dəyişilmiş. Hansı rayonun? Şamaxı rayonu. Mavinin prokuroru. İndiki yox, baş prokuror yox. Elə bil ki, onun mavini. Həmin o, on sonradan gələn Anar müəllim. Anar müəllimlə qayıtdı, həmin o bəlkə deyir ki, onun elə bil ki, qardaşım qutarmışlar. O vaxt avar olub, onun qarşı tərəfini qutarırlar. Qayıt deyir ki, xahiş edərəm bəs vəkilə. Bu işi göndərin məhkəməyə. Yəni burada işin üstünü asmır. Yəni həmin prokuror zəng elər mənə deyir ki, işi qurcalama. Yəni göndərin gəlsin Putiyə, məhkəməyə. Yəni bax beləsinə olub. Yəni mənim heç bir uşağım günahı olmaya, uşağım günahsız gedib yatır həbsdə. Yəni xahiş edirəm ki, yəni bütün yerə məlumat vermişəm. Baş prokurorun qəbulunda da qəbulunda olmuşam, mavinin də olmuşam. Hamısı deyib baxılacaq, baxılacaq, heç bir nəticə yox. Ən son nə vaxt müraciət olunmuşuz qəbulda baş prokurorluqda? Ən son 2020-ci ildə səhv eləmirəm. Yəni kağızlar hamısı məktublar evdədir. Telegramlar evdədir. Hamısı deyib bax deyib gedib gətirəcək baxacaq. Abbas Özsal Nusrət oğlu Göyçərin Qarayaz kəndi. Hadisə bir oldu ki, deyib abi Teymur qardaşımızdan bazara gedirik. Həmişə bazara gedirik, qalqabaq gedirik. Getdik bazarda Şamaxıda elə bir çatmamış, orada bir çayçı var. Çayçıda oturduq, oturduq, çay içdik, gedirdik. Dalqabaq çıxdı, o Vasif, Cəlçapur, Vasif bizdən qabaq çıxdı. Qabaq çıxdı, artıq bir dəqiqə, iki dəqiqə kimi. Arxacıdan bir çıxdı. Gelə biz çatdıq ora, gördük, haçı olub, bilmədik ki, bulardır. Çatdıq ora, gördük, gülə, həmin Cəlçapur, Vasif maşındır. Qazelindən toqqaşıb. Gülə çatdıq ora, qaçdı getdi tez, 07 tərəfə, Cəlçapur, Vasif. Mən getdim Qazel tərəfə. Gördüm Qazil tərəfdə bir dənə cavan uşaqdır, 22-23 yaşı biri olardı. Belə əsir rolda. Düşürtdük onu kömək elədi, düşürtdük uzandı yerə. Önündə bir oğlan var idi. O düşdü özü çıxdı. Daha onu tanımadım, bilmədim kim idi. Bu Qazil şoförünə tanımıram. Uzatdıq yerə, nə adam insanı hər gələn saxladı. Ora bir qayıtım təzədən Cəlçapur Vasif yanına. O momentdə onların özlərinin adamları var idi. Bir dalqabı olan mal bazarı edirlər. Gəldi saxladı. Ona köməklə Cəlçapur Vasifi düşürtdü yerə. Onlar özləri qoydu Vasifi maşına, apardılar xəstəxanaya. Getdi xəstəxanaya. Xəstəxanada da olsun, gəldilər, ora bura olsun. Şey gəldi, bunların bir axsaqqal, bir yaşlı bir nəmin atası idi mi, o uşağın babası idi mi, bilmirəm. Gəldi, dedi ki, bəs rolda mən olmuşam. Olsun, oradan ilə baş qarışdı, getdi o xəstəxanaya, orada bizim rəhmət edənlərimiz var idi, onları ora bura gəldi, olsun. Deyirək, orada da rol dəyişən, hansı ki, özümüz əlimizlə düşürtmüşük o cavan uşağı. Orada da deyirlər, rol dəyişib, sonra apardılar xəstəxanaya onu, deyirlər, baş beyin travması alıb, nə bilim mən nə qarıb, onun saxta kağıza daldı. Hansı ki, əgər bu uşaq orada hiç yana bilmirdi, əsirdi. Orada hal şahid olmuşdu, polislər də bizə kömək elədi, o gecə deyirində olan polislər. Biz də məhkəmədə, mən də getmişdim ağır cinayətlərdə Bakı məhkəməyə. Ağır cinayətlər məhkəmədə orada ona sual verir ki, polislərə, o hadisə olan vaxtda siz oradaydınız. Onlar deyir ki, yox, biz orada olmamışıq. Onda bizim əlimizdə bir görüntü var. Onda o şəkil biz göstərir ki, deyə həmin polis buradadır. Polis gördü ki, bunun çıxış yolu yoxdur. Qayıt deyir ki, yəni biz gecə dejurdaydıq, gördük hadisə olub, getdi ora. Hansı ki, o uşağın Nasılkada skor maşına onlar qoyur, həmin o polislər. Yəni birincisi saxtakarlıq oldu. Rolu dəyişdilər yerlərin birincisi. Elə ki biz başımız qarşı uşağa ağır vəziyyətə dalaq götürüldü. Buddan qıçısında qonmadı idi. Gec ilə skorunu apardıq. Hamımız başı qarşıda. Elə ki burada bunlar Şamaxıda işi saxtalaşdırıb maşını çəkiblər, qoyublar. Güya ki bizim uşaq çıxıb bu yolu. Elə biz də anladılar ki, yəni taksir oldu. Yəni işə düzgün baxılacaq belə filan. Biz də anlıqda dedi, yəni haqla, ədalətlə olacaq bu işlər. İndi hansı ki bizim uşaq günahkar biliblər, biz o vurana hələ biz geyib yalvarıb barışıq alıq ki uşaq tutdurma. Hamısı bizim elə bil ki başımız çıxmadı, uşağa başımız heç bilmirik nə olacaq. Nə bilək ki qışı bu yerə gətirib çıxardacaqlar. Belə indi uşaq türmədə 1 il 9 aydı yadır. Mən bizim hər yerə yazdıq, hər yerə bütün prezidentə,
Dağışlar nazirinə, başbakan, her yeri məktublar yazdı. Heç hamısı cavabı göndərdilər. Baxılmaq üçün baxılacaq Şamaxıya. Elə həmin, hansı ki elə bu uşağı ağır vəziyyətdə bulardı. İş verən bulardı. Həmin onun üstünə yollardı. Hal-hazırda oğlunuz vəziyyət necədir, səhhəti necədir? Oğlum elə bil ki, hər 6 aydan bir müalicə olur. Dalaq olmadığına görə, bir də budur, bir az sımışdı, mil vardı. O geri götürülüb, amma bir az milin yeri, bir az su verib, bir az ağırlaşmışdı. İndi müalicə altında, stasionar müalicə altında orada. Günahı olmaya, olmaya. Niyə görə yatmalıdır? Günahkar çöldə əlin qolu sonra mənim köy babalarım deyib türmədə türsün. Mən bir dənə onu deyil. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.